Noyabrın 6-sında saat 19:35-dən 21:50-yə dək fasilələrlə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca istiqamətindəki mövqələrindən, ordumuzun Kəlbəcər rayonunun Molla Bayramlı və Bəzirxana yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.